Hörmətli izləyicilər, videoyu keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Hər kəsə təşəkkürlər. General Hikmət Həsənovun qardaşı vəfat etdi. Ordu Birliyi komandiri General Hikmət Həsənovun qardaşı vəfat edib. Ölkə TV xəbər verir ki, bu barədə jurnalist Elgün Gəncimsoy məlumat verib. Cənab generala, mərhumun digər doğmalarına və yaxınlarına dərin hüzünlə başsağlığı verir, Allahdan rəhmət diləyirəm, deyə jurnalist qeyd edib. Allah rəhmət eləsin.